İkinci Qarabağ müharibəsi zamanı Ermənistan ordusunun itkiləri hökumətin səsləndirdiyindən iki dəfə çoxdur. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Aramo Terror Batalyonunun komandir polkovniki Aram Torqomanyan deyib. Müharibəni dayandırdıqda Zəngəzurun fərqli hissələrində içi əsgər meyitlərlə dolu spike maşınları vardı. Bizdə Paşinyanın dediyi kimi 3-4 min yox, 7 min itki var deyə o bildirib. Qeyd edək ki, Ermənistan Başnaziri Nikol Paşinyan bugünə dək 2-ci Qarabağ müharibəsi nəticəsində rəsmən təsdiqlənmiş həlak olan erməni hərbiçilərinin sayının 3700 olduğunu bildirmişdi.